Hörmətli kanal 13 izləyiciləri, hal-hazırda biz Samux Gömrük Keçid məntəqəsindəyik. Dünən Dağıstan sərhədində baş verən hadisəyə görə artıq bura təklif buyurmuşuq və apardığımız müşahidələrdən gördüyümüz belə deyək, faktlara əsasən iki avtobus Azərbaycan vətəndaşı artıq vətənimizə təklif buyurubdur və təxliyə olunubdur. Digər Azərbaycan vətəndaşlarının isə təxliyəsi davam etməkdədir. Ümumi olaraq sosial şəbəkələrdə burada həmən Samux keçid məntəqəsinin qarşısında insanların toplaşma xəbərləri gəldi. Lakin biz müşahidə aparırıq ki, burada heç bir belə deyək, insanlar toplaşmayıbdır və operatorımız sizə bu mənzərəni göstərəcək. Onu da qeyd edək ki, bizdə kadrlar var. Bir neçə saatdan sonra Kanal 13-ün internet səhifəsində YouTube üzərindən həmən kadrlara siz baxa biləcəksiniz. Orada açıq-aşkar görünür ki, artıq iki avtobus Azərbaycan vətəndaşı artıq respublikamıza təxliyə olunubdur. Burada baş verənləri sizə göstərməyə çalışacağıq. Gördüyünüz kimi Samux Gömrük Keçid məntəqəsidir. İrəlidəki bu çəkdiyimiz yer və burada heç bir insan yoxdur. Xatırladım ki, yarım saat bundan öncə artıq Azərbaycan vətəndaşları ölkəmizə daxil oldular və təxliyə olundular. Thank you.